Gündəlik Bakı qəzetinin təsisçisi və baş redaktoru Habil Vəliyev polis tərəfindən saxlanılıb. Qafqaz İnfo'nun elde etdiyi məlumata görə Habil Vəliyev barəsində Daxili İşlər Nazirliyinə bir neçə vətəndaşdan daxil olan müraciətlər əsasında saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Məlumatı Daxili İşlər Nazirliyindən Qafqaz İnfo'ya təsdiqləyiblər. Qeyd edək ki, Habil Vəliyev daha öncədə həbsdə olub.